Burada yaşayan çoxlu ermənilər var və biz onların erməni olduqlarını bilirik. Yeri gəlmişkən, mən sizə deyə bilərəm və bir çox insanlar bu barədə bilmirlər. Ermənistanın sabiq müdafiə naziri Arutunyanın bacısı Azərbaycanda yaşayır. İstəsəniz onunla görüş təşkil edə bilərik. Bu əslində qorxu deyil, bu erməni təbliğatıdır. Təkcə Arutyanın bacısı deyil, hazırda Azərbaycanda minlərlə erməni tam təhlükəsiz şəraitdə yaşayır. Hətta Bakının mərkəzində erməni kilsəsinin olması da Azərbaycanın multikultural dəyərlərə, tolerantlığa sadiqliyini bir daha sübut edir. Və bu ənənələrə sadiq qalan rəsmi Bakı, Qarabağda yaşayan ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyasına, sülh və əməkdaşlığa hazır olduğunu bəyan edir. Biz sülhə hazırıq, sülh müqaviləsinə. Müqaviləsini imzalamağa hazırıq və burada müvafiq praktiki addımlar atılmalıdır. Qarabağ, belə deyək, dırnaq arası Qarabağ status məsələsi artıq gündəmdə yoxdur. Və ümumiyyətlə istərdim demək ki, biz artıq ayırmışıq. Erməni-Azərbaycan münasibətləri ayrı bir istiqamətdir. Qarabağ məsələsi, yəni Qarabağda, burada da biz nəyi nəzərdə tuturuq? Qarabağda yaşayan erməni əhalisi. Ayrı bir məsələdir. Münaqişələrin sonunda preventiv tədbir kimi əhali mübadiləsi təcrübəsi əslində dünya ölkələrinin tarixində mövcuddur. Elə Qərbin və Uzaq Şərqin özündə də bu təcrübə özünü doğruldub. Sülh və əməkdaşlıqda qazanılan dividentlər isə iqtisadi imkanlar, sosial rifah, nəqliyyat dəhlizlərindən maneəsiz gediş-gəliş, bir sözlə bütün sahələrdə əməkdaşlıq. Amma Azərbaycanın səbri də sonsuza dək deyil. Azərbaycan konkret məsələlərin həllində siyasi qətiyyət eyni zamanda iradə nümayiş etdirir. Bununla yanaşı dövlətimizin yaratmış olduğu reallıq mənfi tendensiyalardan uzaqdır, revanşizm meyllərindən uzaqdır. Bu baxımdan da Azərbaycan dövləti elan edir ki, ermənilərin regiona reinteqrasiyasına maraqlıdır. Təbii ki, ermənilər də bu məsələyə adekvat yanaşmalıdırlar, daxildə mövcud olan revanşizm meyllərdən əl çəkməlidirlər. Artıq müharibənin bitməsindən bir ildən çox vaxt keçir və post-konflikt dövrünü yaşayırıq. Amma təəssüflər olsun ki, Azərbaycan hələ də Ermənistandan adekvat cavab gözləyir və bu cavab adekvat olacaqmı, bunu zaman göstərər. Amma hər halda həm hərbdə, həm sülhdə iqtisadi imkanlarını itirən Ermənistandır. Və Ermənistanın elitası anlamalıdır ki, bütün yollar Zəngəzur dəhlizindən keçir və sülhə gələcəkləri, reinteqrasiya edəcəkləri halda Ermənistan əhalisi də sosial problemlər burulğanından xilas ola biləcək. Vəfa Ağabalayeva, Ayxan Kərimli, AzTV Xəbər.